Salam dəyərli izləyicilər, çox vacib bir xəbər diqqətinizə çatdırıram. Noyabr ayının bəzi günlərində güclü geomaqnit qasırğası gözlənilir ki, bu da insan səhhəti üçün, hətta insan həyatı üçün çox təhlükəlidir və bu videonu hər kəs paylaşsın. Ekranın sağında gördüyünüz üstə gəl düyməsinə toxunaraq digər məlumatlarımıza baxa bilərsiniz. Noyabrda maqnit qasırğaları ayın 18, 20, 24, 26 və 29, 30-unda olacaq və təhlükəli tarixlərin təqvimi 18-20 noyabrda zəif geomaqnit qasırğası olacaq. 24-26 noyabrda orta geomaqnit qasırğası, 29-30 noyabrda isə zəif qasırğa gözlənilir. Və hər bir insan maqnit qasırğalarını hiss eləyə bilər. Bu dövrdə meteo həssas insanlar xüsusən diqqətli olmalıdır. Ən çox müşahidə olunan əlamətlər isə bunlardır. Depressiv əhval, ruhiyyə və əsəbilik, qan təzyiqinin artması və ya azalması, yuxunun pozulması, oynaq ağrıları, apatiya və ya narahatlıq, yəni ruh düşkünlüyü, baş ağrısı və ya baş gicəllənmə və bir də xroniki xəstəliklərin kəskinləşməsi, ürək, qan damar və s. bu hallarda isə Allah göstərməsin, hətta ölümə belə səbəb ola bilər. Təhlükəli günlərdə sadə tövsiyələrə əməl eləməlisiniz, fiziki fəaliyyətlə məşğul olun, sağlam qidalanmaya riayət edin, istirahat edin və kifayət qədər yatın. Daha çox təmiz su için spirtli içkilər və yağlı qidalar qəbul etməyin. Stresdən və narahat edici hadisələrdən çəkinin. Lazımı dərmanlar üçün evinizdəki ilk deməli yardım, yəni apteka deyirlər, bax ona müraciət edə bilərsiniz. Belə deyək, onların içərisindəkiləri öncə yoxlayın, hazırlığınızı görün. Və bir daha həmin tarixləri xatırladıram. 18-20 noyabr, 24-26, bir də 29-30 noyabr tarixləri. Xüsusən diqqətli olun.